Prezident İlham Əliyev də cavablandırdı, Türkiyə tərəfi də cavablandırdı bunun dezinformasiya olmasını. Bu isə bundan ibarətdir ki, Ermənistan 2 Su-25 təyyarəsinin Türkiyənin F-16 tərəfindən vurulmasını iddia edir. Əlbəttə bu çox ciddi bir ittihamdır. Bu faktiki olaraq Türkiyənin həm də cəlb olunması deməkdir. Bu dolayısıyla ABŞ-ın cəlb olunması deməkdir. Yəni bütün bunlar bir NATO-nun da cəlb olunması deməkdir və ona göre de Erməni tarafı bu iddiamından asla el çekmir. Herhalde bir hərbçi kimi sizin ikinizde de bu sualı vermek istedim. Yani F-16 kifayet kadar, ne bileyim bu bazarda karpuz değil ki kim istedi geçsin alsın. Yani F-16 sayı da məlumdur, kimlere verilmesi de məlumdur. Yani Türkiye'nin güya yıl avqust ayından Azerbaycan'da saxlaması Gəncədə ve Gəncədən gedib vurması. Bütün bunlar sizce neyin göstəricisidir ve bu həqiqət... Buyurun. Bunlar həqiqətən uyğun məlumatlar deyirlər. Xatırlatmaq istəyirəm ki, Ermənistan AKDB-nin üzv olduğuna görə onun hava sərhədlərinin qorunmasında da birbaşa Rusiyanın nəzarəti vardır. Əgər o sərhədlər pozulmuş olsaydı, Rusiya bundan Ermənistandan qabaq xəbər tutmuş olardı. AKDB orada qurğuları vasitəsilə bunu bilmiş olardı. Bu əgər bu günə kimi yani bu Rusya təşkilatı cəlb etmək üçün siz kollektiv təhlükəsizlik təşkilatını demək ki Ermənistan tərəfi sadəcə olaraq hayasızlık eləyib çimbəri söz tərəfinə cəlb eləməklə məşğuldurlar. Məsələnin bir tərəfi, ikinci tərəfi də F-16 qırmızı təyyarələrini əgər Ermənistan sərhəddən pozmuşdursa, əgər belədirsə, Ermənistanın PVO-su hara, harbadan müdafiə qüvvələri hara baxırdı ki, onu təqib etməmişdi. Əgər təqib edibsə, təqib xəritəsini masa üzərində otuzdursun. Görək hansı ərazidən girdiğini və hara qədər təqib etdiyini, hansı xəbərlər etdiklərini ortalığa qoydu. Xatırlayırsınız ki, Rusiya bir uçağı Türkiyə ərazisinə vurulan zaman, Rusiya, Türkiyə tərəfi sərhəddi pozlandan sonra uçağın bütün getiş trayektoriyasını xəritəsi ortalığa qoymuşdu və xəbərdarlığını bildirərək sonra vurduğunu demişdi. Yani demek o sonra barışıqla qurtardı şükür Allah'a ki, ama Ermənistan tərəfi sadəcə bunlar hesab edin ki, bir hərbidən xəbərsiz bir jurnalistin fantaziyasına bənzəyən bir yalanlar uydurmaqla məşğuldurlar. Ve hesab edirəm ki, bu cür yanaşmaların heç bir əsası yoxdur. Hətta hərbiçilərin bu cür danışması ayıb olar və utanc verən bir şeydir. Mən faktları göstereyim. Birinci təbəbi Rusiyadır, ikinci də sərhədi pozulursa bu nəzarəti götürülməliydi. Ben tabi Fəxri Bey hem Ələkbər Bey dediklerinin tam razıyam. Aslında Ələkbər Bey mən demək istediğimi dedi ki burada sübutlar olmalıdır ve raket F-16'dan raket bırakılıbsa bu raketin hansısa hisseleri yer demeli bu vurulan yerde olmalıdır ve aynı zamanda F-16'ya tutaq ki hansısa Rus raketini boşmak da mümkün değil. F-16'dan raketle vurulubsa bu NATO'nun Türkiye'de istehsal edilmiş raket olmalıdır ve bunu da bu olsaydı Ermenistan bunu bütün dünyaya bugün gösterir. Bunu gösterebilmemeli bunların tam yalan olduğunu sübut edir ve Ruslar da aslında ben aslında Ruslara bu mənada hesab edelim ki bu meseleyi çok dərhal tutublar. Biz, bunu ben çok Rusya'nın müxtəlif kanallarında müzakirələr gedirdi. O cümlədən Erməni pərəslər, yani müxtəlif politologlar dediler ki, siz deməli təhlükəsizlik müqavilə təşkilatını bu məsələyə cəlb etmək, burada bu artıq yalnız Ermənistan-Azərbaycan məsələsi deyil. Siz tutaq ki, ODKB-nin bir üzvünə qarşı güya ki, NATO üzvünün hücumu kimi qələmə vermək istəyirsiniz və bu belədirsə, burada əsaslı təsdiqlər olmalıdır. Fəhmi bəy dediyi kimi, azsa bunun radarlarda NATO təyyarəsinin qalxmasını bunu asantlıqla müəyyən etmək olar. Yəni, NATO təyyarələrin öz siqnalları var və Rusiya təyyarələrin ya da Rusiyada istehsal edilmiş təyyarələrin tamamilə fərqli deməli onların siqnalları var. Bunu, nə bunu təqdim edirlər, nə də ki bu raketin hissələrini təqdim etməməyi, bunu göstərir ki, Ermənistan yalan deyir və bunu da
həm də Rusiyada tutubdu və artıq bilirsiniz, bu əslində bizim xeyrimizədir ki, sabahları digər nəsə deyəndə bu artıq yalanla başlamışdı və digər bunu oxşar məlumatları da ciddiyə qəbul edilməyəcək. Ümumiyyətlə, Paşinyanın, bax, mən o baxdım onun müsahibələri, söhbətləri, onun bir siyasətçi kimi, bir ölkə rəhbəri kimi həddən artıq zəif olduğunu göstərir, özünü itirmiş olduğunu göstərir və kifayət qədər acınacaqlı və zəifliyini ifadəsidir və burada mən isə biləyəm ki, bu F-16 məsələsi uğursuz olub, bunu heç cür sübut edə bilməyiblər və yoxdur da belə sübut. Bu sübutun bir balaca, bir 5 santralıq o mərmin olsaydı, bunlar bütün dünya BMT'de de göstermişler, Fransa'da göndermişler. Bunun olmaması, bunun tam yalan olduğunu bir daha da sübut edeyim.